Salam, hər vaxtınız xeyir olsun. Sizi Quba rayon Zərqoy kəndindən narahat edirik. Əstaminatlı aylıq biz, yəni 173 manat vacib alırıq. Yəni bu da ki, yəni 4 baş ailə heç cür bəsləmir. Burada heç bir qaz olmadığına görə, odunla yandırdığına görə, yəni bu da bəsləmir. Yəni odunun da ki, hardasa bir maşını 360-400 manat civarında başa gəlir. Yəni baxa bilərsiniz, bu ev şəraiti baxa bilərsiniz. Uşaqlar da ki, biri 10 yaşındadır, biraz autizm əlamətləri var. Yəni kasıb ucbatından biz xəstəxanaya apara bilmirik yəni.